İnşiqaq surəsi Məkkədə nazil olmuşdur. 25 ayət. Bağışlayan və mehriban Allahın adıyla. Göy yarılacağı və Rəbbinin buyruğunu haqq olaraq eşidib ona itaət edəcəyi zaman, yer uzanıb dümdüz olacağı, qoynunda olanları bayıra atıb boşalacağı və Rəbbinin buyruğunu haqq olaraq eşidib ona itaət edəcəyi zaman, insan dünyada yaxşı və pis əməllərin cəzasını layiqincə alacaqdır. Ey insan, sən ölənə qədər Rəbbinə doğru çalışıb çabalayırsan, sən ona qovuşacaqsan. Kimin əməl dəftəri sağ əlinə verilmişsə, onunla yüngül haqq hesab çəkiləcək. Və o cənnətdəki ailəsinin, yaxınlarının yanına sevinclə qayıdacaqdır. Kimin əməl dəftəri arxa tərəfdən sol əlinə verilmişsə, o, ay öldüm deyə şivən qopardacaq və cəhənnəmə vasil olacaqdır. O dünyada öz ailəsi, yaxınları arasında sevinc içində idi və elə zənn edirdi ki, öləndən sonra dirilib, haqq hesab üçün Rəbbinin hüzuruna qayıtmayacaqdır. Xeyr, onun düşündüyü kimi deyildir. O, qiyamət günü dirilib, Allahın hüzuruna qayıdacaqdır. Həqiqətən Rəbbi onu görür.